Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Bir müddət əvvəl xərçəngə görə əməliyyat olunan müğənni Zeynəb Həsəninin səhhətindən danışıb. Ola yazır ki, bu barədə o, Zarla Günaydın proqramında açıqlama verib. Şükür ki, indi hər şey yaxşıdır, öhdəsindən gəldim. Tamamilə öhdəsindən gəlmək üçün müalicə olunmaq, güclü olmaq lazımdır. Hələ 5 il müalicə olunmalıyam. 21 dəfə şüalı qəbul etmişəm, hər gün 5 dəqiqə bu proses davam edirdi. Mənim sinəmdə şiş aşkarlanmışdı. Oradakı xəstələrə baxırdım ki, ən asan, ən az məndə idi, deyə Zeynəb bildirib. Qeyd edək ki, Zeynəb bir müddət əvvəl Türkiyədə əməliyyat olunub.